Gözün aydın olsun Bilal. Aydın benim, gözün aydın olsun. Hazar gözün aydın. Senden göre inşallah. Hazarın toyunda. Aziz, nedir ülfü, nedir temiz deyim, ana ürək deyim. Soruşun ki, billur nedir, en müqəddəs, en saf nedir deyim, ana ürək deyim. Ama soruşun ki nedir hayat kimi sönmez, nedir ömrüm dar gününde üzü dönmez deyim ana buraya gidir abana. Sevin ana yüreğini. Sevin ana ürəyini, o yuvardı bizsə quşu. Gəlin heç vaxt unutmayaq dostlarım, biz anadan doğulmuşuq, əzim anam mənim. Qəm bağrım oyan mənim, məhkəmdir, mədinəmdir, vallah qibləmdir anam mənim. Ənzinəm qoşa dağlar verib baş başa dağlar. Yol verin anam gəlsin dönmüyün daşa dağlar. Azərbay atanın qədrini bil gec tez olarsan bir ata. Ata bəxş etdi bizi belə gözəl şən həyata. Atanın hörməti vacib bütün evladı üçün. Olman adam ona bir hörmət olub etmə xəta. Ata həm ailənin başçısı, həm bağbanıdır. Bir cəfa keçdir təbiyyət, bizə etmişdir əta. Ananın naləsi tutmaz inanın evladım. Vay o gündən ki ata naləsi evladı tutar. Sayla qoy atalar ömrü boyu var olsun, yaraşıqdır atalar cümlə bütün kainata. Yəzinəm atıya düşməyəsən heç bir zaman xətaya. Evdə böyük atadır, gərək biz hörmət edək daima ataya. Hoş olsun. Ay ata ömrünə noğul olanlar, ay ata ömrünə noğul olanlar, balı da atasız, acı bilinsiz. Ay oğlan doğulub oğul olanlar, atanı başların tacı bilinsiz. Haqqı unudanlar, haqqı əyənlər, sonda layiq olub nifrətə, kinə, ata qarşısında əyilməyənlər ucala bilməyib Allah eşqinə. Xeyir duanızı
atadan alın. Xeyir duanızı atadan alın. Sözləri halallıq zəmanətidir. Nə olar, həmişə ataların qeydinə qalın. Çünki atalar Allahın əmanətidir. Atalar Allahın əmanətidir. Sağ olay Malik, de gəlsin. İsin, sağ olay İsmail müəllim, sağ ol. Aydın Berlin.